Ukrayna Silahlı Qüvvələri tərəfindən vurulan Rusiya döyüş təyyarəsinin birinci dərəcəli pilotu Aleksandr Krasnoyarzev Ukraynada əsir düşüb. Sosial şəbəkələrdə videosu yayılan pilot yaşayış məntəqələrinə zərbə indirdiklərini etiraf edib. Nam govorili, что мы работаем по военным объектам. Bizə yalnız hərbi obyektləri vuracağımızı demişdilər. Amma verilən koordinatların dinç sakinlərin Çernigov şəhərindəki yaşayış məntəqələri olduğu ortaya çıxdı. Bundan əlavə, biz idarə olunan bombalardan istifadə edirik. Bu da çox sayda mülki şəxslərin həlak olmasına səbəb olur. Hava zərbələrimizin nəticələrini öz gözlərimlə görmüşəm. Evlər dağıdıldı, dinç sakinlər öldürüldü. Martın 9-u Rusiya Aerokosmik Qüvvələri Mariupol şəhərindəki uşaq xəstəxanasına və doğum evinə zərbələr indirib. Aleksandr Krasnoyarzev Rus əskərlərinə də müraciət edib. O, həmkarlarını Ukraynaya qarşı müharibə aparmamağa, uşaqları və qadınları öldürməməyə çağırıb. Не убивайте женщин и детей.